Salamlar. Bugün sizinle kosmetik vasitələrin barəsində danışacağım. İlk olaraq bunu deyim ki, mən bloger deyiləm, sizə hər hansısa bir məhsulu yalandan tərifləməyəcəyəm. Sadəcə istifadə etdiyim və məndə olan məhsulları sizlərə göstərəcəyəm. Dodaq boyalarından başlayaq. Gördüyünüz qutunu mənə başqa bir şəkildə hədiyyə etmişdilər. Çox gözəl olduğu üçün saxladım və onu dodaq boyalarını yerləşdirmək üçün istifadə etdim. Givenchy nömrə 09 Chanel nömrə 12 Bobbi Brown nömrə 10 Bunu nənəm hədiyyə alıb, hələ istifadə etməmişəm. Hətta deyə bilərəm ki, dodaq boyalarımın çoxunu istifadə etməyə zamanım olmayıb. Dodaq boyası seçərkən diqqətli olmaq lazımdır. Sizin dəri rənginizə yaraşırmı? Göz makiyajınızla ahəng təşkil edirmi? Və geyiminizə uyğundurmu? Fix nömrə 18 Bu brendi necə səsləndirdiyinizi bilmirəm. Yves Saint Laurent və ya Yves Saint Laurent nömrə 109 Yves Saint Laurent nömrə 34 Dior nömrə 473 Tom Ford nömrə 12 Givenchy nömrə 202 Shiseido RD 501 Flormar L09 Avon və ya Avon Huda Beauty'nin məndə ondan çox rəngi var. Onları sizə göstərəcəyəm. Nömrə 08 Rəng Apricot nömrə 11 nömrə 12 nömrə 22 nömrə 10 nömrə 19 nömrə 21 nömrə 23 nömrə 07 nömrə 24 nömrə 20 və nömrə 09 Art Deco dodaq layneri nömrə 15 Flormar nömrə 224 İndi isə keçək tenlərə. Dior nömrə 8 U04 Chanel 3101 Chanel 8701 Estée Lauder 73 Estée Lauder nömrə 43 Chanel 23 Sephora nömrə 48 Kirşan və ənliklər Max Factor transparan kirşan Carmina Exclusive nömrə 05 Guerlain MAC Chanel nömrə 40 Chanel nömrə 55 Beauty Care nömrə 02 Kanal kremlərdən Pupa Huda Beauty Max Factor yoxlamaq üçün testerini almışdım. Bobbi Brown gözaltı bazası Chanel nömrə 01 SPF kremlər günəşin zərərli şüalarından qorunmaq üçün. Bunlar çox xeyirli olsa da mən belə kremlər çox istifadə edə bilmirəm. Dərimdə sızanaqlar əmələ gətirir.
Dərim yağlı tip olduğu üçün göz qələmlərindən az istifadə edirəm. Pastel nömrə 320. Yves Saint Laurent. Qaşlarımda tatu effektini sevmədiyim üçün qaş tenindən istifadə etmirəm. Bu qaş qələmindən az istifadə edirəm. Flormar nömrə 403. Ən tez bitən kosmetik məhsulum linerdir. Göz qapaqlarım yağlı olduğu üçün linerlərin yayılmamasına diqqət edirəm. Çünki kirşan və ten istifadə etdikdə göz qapaqlarımın yağlılığını aradan qaldırmır. Bu məhsul yeganə məhsuldur ki, effektindən razı qalmasam belə alıram. Bunu kipriklərimin uzanması üçün deyil, tuşdan əvvəl baza kimi istifadə edirəm. Bu mənim köhnə tuşlarımın birindən qalmışdı. Kirpikləri çox gözəl darayır. Bununla kipriklərə vitamin və yağlar tətbiq etmək olar. Pupa Vamp nömrə 100. Bu tuşu bəyənirəm. Maybelline The Rocket. Bunu gündəlik işə gedərkən istifadə edirdim. Tərkibinin yüngül və gözü yormadığını düşünürəm. False Lash Effect. Mənası taxma kiprik effektidir. Bu tuşu heç sevmədim. Bunu istifadə etmək vaxt itkisidir. Çünki kirpiklər bir-birinə yapışır və diş çöpü ilə onları ayırmaq məcburiyyətində qalıram. L'Oreal Volume Million Lashes Extra Black. Bu isə mənim ən bəyəndiyim tuşdur. The Body Shop The Sparkler. Bu məhsul toz halındadır və parıltı effekti verir. Üz, bədən və saç üçün istifadə olunur. Opal Light. Bu məhsulu çox bəyənirəm. Tərkibi çox zəngindir. Sertifikatlaşdırılmış orqanik maddələrdən ibarətdir. Bunu günəş vannası qəbul etdikdən sonra bədənə çəkmək tövsiyə olunur. Dəriyə kalqotka effekti verir. Sizə necə göründüyünü göstərmək istədim. Hal-hazırda fərq çox hiss olunmur. Həm qaralmadığım üçün, həm də işıq az olduğu üçün. Yayda bu tip məhsullardan istifadə etməyinizi tövsiyə edirəm. Dəri rənginiz parlaq və canlı görsənəcək. İndi isə keçək sponge və fırçalara. Qaş Make-up Blender. Bunu hələ ki istifadə etməmişəm. Bu ikisi MAC-ın fırçalarıdır. Fırçaların tükləri çox incədir. Dərinizi incitməyəcəyinə əmin ola bilərsiniz. Fırça dəsti olaraq Bobbi Brown'dan istifadə edirəm. 2 fırçamı haradasa unutmuşam. 12 növ fırçası var. Dəri kisənin içərisində olduğu üçün rahatlıqla bükülür və istədiyiniz yerə özünüzlə apara bilərsiniz. Bu isə Lancome'un maska üçün olan fırçasıdır. Ümid edirəm ki, bu video sizin üçün maraqlı oldu. Özünüzdən müğayət olun, hələlik.